Ötən həftələrdə qəbristanlıqda yaşayan Azər Bağırov haqqında sizə veriliş təqdim etmişdim. Olar olmazın çəkilişi və dəstəyi ilə ölümdən dönən Azər Bağırova daha bir dəstək gəldi. Bəli, verilişi izləyən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən Bağırova böyük dəstək gəldi. Gəlin əvvəlcə qısa xatırlatmanı izləyək, ardınca Azər dayının xoş xəbərlərini sizə çatdıracağım. Olar olmazın daha bir uğru. Siz beni kömür edebilirsiniz. Var yokumu elinden aldılar. Bəli, hörmətli tamaşaçılarımız, Səhiyyə Nazirliyinin əməkdaşları artıq Azər bəyi stansiyadan belə deyək gətirdilər, geyindiriblər. Biz bütün müayinələri eləyəcəyik, cərrahi qəbulda. İnşallah müayinə olunacaqsan. Sonra səni yerləşdirəcəyik. Sən mənim yanımda olacaqsın. Olacağım, həmişə yanımda olacağım, narahat olma, yaxşı. Bir daha xoş gəlmişsiniz. Bunlar məni demək olar ki, ölümün cəngindən dartdılar. Və indi də yenə də mənim əziyyətimi çəkirlər və çəkməkdədirlər. Bundan sonra sən artıq belə deyək də sahibsiz deyilsən. Bax, Fazil müəllim, nazirliyimiz var. Fazil müəllim buradadır. Fazil müəllim, gəlin. Salam əleyküm, xoş gəlib. Biz də qayğısında qalacaq. Həm reabilitasiya olunacaqdır, gündə 3 dəfə yeməklə təmin olunacaqdır. Geyim verəcəksinizmi? Bax, bizim dayımıza geyim. Həm alt, həm üst paltarla, həm alt, həm üst geyimlərlə təmin olunacaqdır. Özünün otağında. İnşallah işlə də dəstək olub təmin edir. Təbii, bir daha bildirirəm, cənab nazirin tapşırığıdır. Azər müəllimin əmək qabiliyyəti araşdırılacaq. Bəli, bu məsələ araşdırılacaq, müəyyən qərarlar qəbul ediləcək və qanunvericiliyə uyğun şəkildə, istəyinə uyğun şəkildə təqdim olunacaq.
Oğul dərdi kim bilir necə hissdir? Təbii ki, çətin. Bugün bir atanın müraciətini sizə təqdim edəcəm. Çarəsiz bir atanın. Onun maddiyyata ehtiyacı yoxdur. Bu baxımdan yoxdur. Deyir tə ki, balam sağalsın. Nəyim var sataram, onun yolunda. O Allahın mənə bəxş etdiyi bir varlıqdır. Xəyanət etmərəm. Əlimdən gəldiyi qədər çırpınaram onun yolunda. Tək istəyim var olar olmazın tamaşaçılarından. Oğlumun xəstəliyinə çarə qıla bilən həkim axtarıram. Həmin həkim ki, desin ki, mən sənin balanı çağaldaram. Anadan gəlmədi, diaqnozu qoyulublar. Amma bir yaşından sonra bu uşağı ki, sudurğa tutdu. Mən bütün həkimləri gəzdirdim. Yəni, bu İrana da apardım. Onun müalicəsini elədim. Bütün həkimlər, hamısı həkimin yanına gedirdim. Mənə deyirdi ki, bəs müalicə elə uşağın sağalar. Mənim də 16 yaşında uşaqdır. Məsələn, özünü idarə edə bilmir, siz özünüz də görürsünüz, danışa bilmir, hissiyatı yox, bir şey yox, pampersinlə gəzdirirəm. Mən müraciət edirəm ki, Allah sizdən razı olsun, siz gəlmişsiniz çəkilişə. Mən də müraciət edirəm ki, əgər bu baxırlarsa, bütün yəni bu verilişdə da inşallah, bu uşağıma bir yaxşı bir həkim istəyirəm ki, bir həkim olsun, desin ki, mənim bir... Bəli, sağaldaram bu uşağımı, mən də bilim öz işimi. Çünki hansı həkimə gedirəm, deyir, müalicə elə, mən də müalicə eləyirəm, amma effekt vermir, sağaldaram. Bir məsələni indi qeyd edim, Mirhəmid dayımız danışacaq təbii ki. Yəni, burada biz səslənirik ki, yəni, ata deyir ki, həkim axtaram. Yəni ki, bir həkim olsun, desin ki, mən bu uşağı tam sağaldıram və deyir, nə lazımdırsa etməyə hazıram. Tək ki, mənim uşağımı sağalsın. Yəni, bax, burada məqsəd budur. Xahiş edirəm, diqqətlə indi xəstəlik haqqında da indi müəllim məlumat verəcək. Əgər varsa belə bir həkimlərimiz, səslənirəm, bizimlə əlaqə saxlasınlar. Elə nömrəmiz, hətta mənim şəxsi Instagram səhifəmlə əlaqəyə keçə bilərlər. Direct vasitəsilə yazsınlar ki, kömək olaq. Yəni, bir daha səslənirəm ki, məqsəd həkim axtarmaqdır. Yəni, ata deyir, gəzmədiyim həkim qalmayıb. Eşitmişəm deyir, eşitmişəm ki, bunun müalicəsi var, deyiblər var, amma o həkim axtarıram. Əgər o həkimi tanıyan varsa, belə deyək, kömək edə biləcək həkimi tanıyan varsa, bizimlə əlaqəyə keçsin, dəstək olaq, biz də təşəkkürümüzü bildirəcəyik təbii ki, həmin həkimə. Anadan gəlmə diaqnozu qoyulub ki, uşaqda yüngül kəm ağıllıq, nitq, hərəkət, dayaq, aparatının pozuntusu. Yəni, özünü idarə eləyəmir, inkişafdan qalır. Amma müalicəsi var deyirlər. Bəli, deyirlər müalicəsi var. Mən də burası da bir, hansı ki, həkim bilmişəm, gedmişəm onun yanına, deyirlər ki, yaxşı həkimdir. Falan yerdən gəlib belə bir xəstə, uşağı sağalıb. Mən də gedmişəm həmin həkimin yanına. Həkimə demişəm, həkim bax belə bir şeydir. Həkim deyib, bəs filan yerdən var, gəlib, sağalıb. Mən də müalicə eləmişəm. Bir neçə il müalicə eləmişəm. Görürsünüz ki, yəni ki, uşaq nə özünü idarə edə bilir, nə danışa bilir, nə bütün 3-4 dəfə bu sudurğa keçirib özünü. Fikirləşirəm ki, elə bir həkim var, mən heç onun qəbuluna getməmişəm. Tanımıram, bilmirəm. Ona görə mən bilmək istəyirəm ki, inşallah belə bir həkim olsun ki, uşağıma baxsın və desin ki, mən bu uşağımı sağaldaram. Bu görüntüləri isə Bakının Yasamal rayonunda qeydə almışıq. Qaynar xəttimizə gələn zəng əsasında metronun inşaatçılar stansiyasının yanına getdik. Onların şikayəti pləkanlarda qurulan səyyah bazarlardandır. Yazırlar ki, axşam olanda bu ərazidən keçmək mümkün deyil. Müvafiq qurumlar isə hələ ki, susur. Deyirlər ki, evimizə metrodan keçid tək bu pləkanlar vasitəsilədir. Onu da işğal ediblər. Satıcılarla işimiz yoxdur, amma pləkanların zəbt edilməsi halını da gözlərimizlə gördük. Gəlin, bir-birimizi başa düşək. Mən də ərazidə oldum, amma pləkanları zəbt edənlərlə görüşmədim ki, bir neçə gün gözləyək, görməyənlər görsün deyə.